Mənim doğma əziz kəndim. Şeirin müəllifi şairə Səidə Əşrəf qızıdır. Kəndimi görürəm hər gün yuxumda. Gedib dolanıram mən öz el obamda. O mənə əzizdir, harda olsam da. Gəlib xatirimdə dolanır kəndim. O kənddə böyüyüb başa çatmışam. Təhsili, savadı orada almışam. Hamını özümə doğma sanmışam. Mənim üçün hər zaman doğmadır kəndim. Uşaqlıq çağlarım düşür yadıma. Kənd uşaqlarını yığıb başıma qayıda biləydim. O şən çağıma gəlib xatirimdə dolanır kəndim. Bircə oynayaydıq biz bacı qardaş. Yürüb qaçaydıq yorulmadan kaş. Yenə də olaydı ən yaxın sirdaş. Gəlib xatirimdə dolanır kəndim. Atalı, analı günüm olaydı. Məni öz bağrına anam sıxaydı. Nə dərdim olaydı, qəmim olaydı. Gəlib xatirimdə dolanır kəndim. Məclis qurulaydı, kənd axşaydı. Yenə qapımızda toy çalınaydı. O toyun sədası göyə qalxaydı. Gəlib xatirimdə dolanır kəndim. Anıram həsrətlə ötən günləri. Gəzdiyim yerləri, xatirələri. Keçirib qəlbimdən hər gün nələri. Gəlib xatirimdə dolanır kəndim. Mənim ant yerimdir, məbədgahımdır. Doğulduğum məkan qibləgahımdır. Son məzar yerimdir, o cürgahımdır.